ABŞ Prezidenti Joseph Biden erməni soyqırımını rəsmən tanımağa hazırlaşır. Bu məlumatı Wall Street Journal qəzeti yayıb. Qeyd edək ki, Biden'in sələflərindən heç biri erməni soyqırımını tanımağa cəsarət etməyib. Buna səbəb Türkiyə ilə münasibətləri pisləşdirməmək istəyi olub. Bu ilin martında ABŞ Senatının Beynəlxalq Münasibətlər Komitəsi Biden'i dırnaqarası erməni soyqırımını tanımağa çağırmışdı. Biden özü senator olduğu müddət ərzində Yunan və erməni diasporaları ilə aktiv işləyib, erməni lobbisinin üzvü olub. O, senatda ermənilərlə bağlı layihələrə müəlliflik və ya tərəfdaşlıq edib.